Bu video Northside Label'ın dəstəyi ilə hazırlanmışdı. Durmadan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Ey o millət, salam. Siz BAXSONRASIL-ə baxırsınız. Və bu videoda cəmi bir trekin analizi olacaq. Çünki bu trek haqqında və ümumiyyətlə bu artist haqqında mən öz fikirlərimi ətraflı şəkildə sizinlə bölüşmək istəyirəm. Çünki mənim fikrimcə bu trek AZRAP-ə dönüş nöqtəsi ola bilər. Söhbət sounddan getmir, söhbət tərzdən getmir, söhbət qafiyədən getmir, söhbət trekin naliyyətindən gedir. İntronu çox uzatmaq istəmirəm, çünki trek boyu mən sizə deyəcəm niyə görə mən belə düşünürəm. Söhbət əlbəttə ki, Rio'nun Qaraçuxurda Hustle trekindən gedir. Hazırsızsa, onda başlayaq. Qaraçuxurda hasıl, manat krugu bası Kolonka yoxdur bizdə verir kas, tülka bası Qafiyələr ağzımdan çıxmağa hazır Ortamımdan durub orada burada bağla sən bası Trekin instrumentalı çox minimalistik bir tərzdə yığılıb Və əslində mən minimalizmi çox sevirəm İncəsənətin hər bir növündə Amma trekin alətlərimi deyim, trekin soundumu deyim mənim xoşuma gəlmədi. Yəni mən daha güclü bit gözləyirdim klavistdən, amma buna baxmayaraq trek yayıldı. Və məncə burada sırf Rio'nun amili daha böyük rol oynadı. Çünki Rio'nun səsi alət əvəzi işlənilib bu trekdə. Yəni əslində güclü rapperin səsi və tembri və onun flow bacarığı, texnikası instrumentalın bir alətinə çevrilib. Və məhz Rio'nun belə bacarığı bu treki xilas edir sırf sound baxımından. Və bu amili nəzərə alaraq məncə Clevis Rio üçün daha möhtəşəm, daha rəngarəng bitlər hazırlamalıdır. Bu mənim şəxsi fikrimdir. Yəni Rio trekə məişət tərəfindən girir. Yəni öz gündəmini izah edir və bizə göstərir. Rio bildirir ki, mənə rap demək üçün studiya, mikrofon, mikser heç nə lazım deyil. Mən rapi rapə görə edirəm. Kolonka yoxdur, mən kastrulkadan istifadə edib bas çıxardıram. Kastrulka əlbəttə ki, rus sözüdür, tərcümədə qazan deməkdir. Yəni Rio bildirmək istəyir ki, mənə bir çəngəl ver, bir kastrulka ver, ritm oyna və mən öz qafiyələrimi deyəcəm. Həmçinin klipin əvvəlində rejissorun özü də bir referens edir. Yəni orada karusel görürsüz və sonra divarda 470 yazısı. Bu əlbəttə ki, Rio'nun 470 running klipinə olan bir ismarıcdır, istinaddır, necə istəyirsiz adlandırın. Gəlir arağa basız, akuskalar mangaldadır Ona buna söyməkdən ağzımda dad qalmadı Format, tadın geçti fakta Bağılqandığınız tema yoxdur, düşün partlatmağı Və çox əla bir misradan istifadə edir, deyir ki, qandığınız tema yoxdur, yəni mövzu yoxdur, sizin fikriniz ancaq partlatmaqdır. Bu ancaq new school-lara aid deyil, bu mövzu AZRAP-in 50%-na aiddir. Çünki Rio bununla bildirmək istəyir ki, siz musiqini musiqiyə görə etmirsiniz. Siz öz tərzinizi göstərmək istəmirsiniz. Siz sadəcə kimisi görüb kopyalamaq istəyirsiniz. Söhbət plagiatdan gedir. Plagiatı qoyuruq kənara. Söhbət tərzi kopyalamaqdan gedir. Yəni kimsə partladı, trendə girib, mən də bunu edəcəm və mən də trendə olacam. Amma trendə düşə bilmir. Halbuki eynisini edir. Çünki insanlar artıq bunu görüblər. Amma baxın Rio'nun özünə. Yəni, bu insan son 2 treklə AZRAP-ı alt üst edə bilib. Halbuki bu 2 trek format treki deyil. Və Rio'nun bu treki trendin 20-ci pilləsindədir. Haçan siz görmüşsünüz ki, Azərbaycan trendində belə formatda trek olsun. Şəxsən mən görməmişəm. Yəni, Pastor'ın trekləri olanda, Oka'nın trekləri olanda bunlar haradasa hansısa bir formatın çərçivəsindədir. Və üstəgəl onların fanat bazası çox böyüdür. Həm Expert'in, həm Pastor'ın, həm Oka'nın. Yəni ona görə onlar trendə düşə bilirlər. Amma Rio sırf bu 90'ların soundundan istifadə edərək trendə düşüb. Və həmçinin onun birinci treki də trendə düşməsə də çox yayıldı. Yəni bu insan sadəcə istədiyini edib. Partlatmağı düşünməyib. İstədiyi hip-hopu edib. Və bu hip-hop ona uğur qazana bilib. Çünki insanlar burada özəlliyi gördülər. Heç kəsin eləmədiyi özəlliyi gördülər.
həmçinin Efraim, həmçinin Eynulla, yəni bu insanlar ən azı AZRAP-ə heç kimi kopyalamaq istəmirlər. Xoşunuza gəldi, gəlmədi, onlar bunu edirlər və öz kütləni axtarırlar. Bu çox əla bir şeydir. Ləzzət eləmərsə qutararı, yalmalıyam bratqalarıma tutarağı. Yebəyəmiri heç nəyi biz yenə qub taparı və pis eləsən götündən vurarıq şapalağı. Sən nə deməyiblər keçmə buralardan, bu ego mego gəlir sizə hardan. Yeah, yapışırsız dostuvuzdu asfalt, sunub əmi yaxşı deyib run motherfucker run. Yapışmışsız yerə dostuvuzdu asfalt. Yəni bu misranı da bir balcı yozdular. Söhbət əlbəttə ki Efrayma güyə göndərilən pançından gəlir. Yəni Efrayımda da belə oxşar bir misra var. Məhz buna görə düşündülər ki Rio güyə Efrayma panç atır. Halbuki Efrayımın misrası və Rio'nun bu misrası fərqli-fərqli mesajlar göndərirlər. Mənim fikrimcə Rio burada bildirmək istəyir ki sizin gördüyünüz şeylər yalnız üstdədir, yalnız asfaltın üstündədir. Yəni asfaltdan yuxarı qalxmaq istəmirsiniz. Və sonra deyir ki, Snoop əmi demişkən run motherfucker run, yəni run sözü qaçmaq deməkdir. Qaç, yəni qaç. Söyüş söymək istəmirəm. Snoop əmi əlbəttə ki, söhbət Snoop Dogg-dan gedir və əslində bu sətir məni təəccübləndirdi. Çünki adətən hip-hopun artistləri, yəni run sözündən istifadə edəndə bu əmilərin qafiyəsindən ya da bu əmilərin adından istifadə edir. Söhbət əlbəttə ki, Run DMC qrupundan gedir. Amma Rio məni bir balaca təəccübləndirdi əslində və Snoop Dogg-un Veto trackinə bir referens etdi. Bu trackdə Snoop Dogg bir il ilə bir iş birliyi var. Bir il əlbəttə ki, Cypress Hill qrupunun əfsanəvi üzvüdür. Həmçinin verse-in sonunda klipdə çox əla bir kadr var, yəni məni çox rezid elədi. Orada bir qaqaş Juventusun köhnə formasındadır. Niyə görə məni rezid elədi? Çünki bildiyiniz kimi rap, hip-hop və basketbol bir-birinə bağlı bir elementlərdir. Və Amerikada bütün rapperlərin kliplərində siz basketbol formaları görə bilərsiniz. Amma Avropada vəziyyət başqadır. Avropada MC-lər, rapperlər çox vaxtı futbol formaları geyinirlər. Çünki onlar futbol ilə yaşayırlar. Yəni uşaqlıqda futbola baxırlar. Və futbol Avropada bir nömrəli idman növüdür. Amma niyəsə görə bizdə, Rusiyada və Türkiyənin özündə, yəni MC-lər cool görsənmək üçün basketbol formaları taxırlar. Halbuki onlardan basketbol haqqında məlumat soruşsan, bilmirlər. Yəni bilmirlər, basketbola baxmırlar. Amma əgər hansısa bir rapper futbola baxırsa, niyə görə öz kliplərində futbol formaları geyinməsin? Məncə bu çox əladır. Əsasən də misal üçün yerli klubların formalarını geyinsələr. Və əgər siz mənim kimi futbol xəstəsisinizsə və belə köhnə retro formaları əldə etmək istəyirsiniz, əlbəttə ki, mənim əməkdaşım olan Fanspoint-ə müraciət edə bilərsiniz. BAXSONRASIL promokodunu unutmursunuz, çünki bu promokodu ilə siz 10% endirim əldə edə bilərsiniz. Reklamlar! Ətrafındakılar görməyib beləsi, istəyirəm bütün bu rollarım kəfələsin. Zəng elə məkana denən bizə yer eləsi, Qaraçuxurda hasıl. Ətrafındakılar görməyib belə. Nəqarətdə wow deyiləsi bir instrumental yoxdur. Amma Rio'nun bu Qaraçuxurda hasıl söhbəti və onun axıcı sözlərdən istifadə etməsi əlbəttə ki, insanın beyni işləyir və haradasa yadında qalır və o bunu təkrar etmək istəyir. Rio çox istedadlı rapperdir, həddindən artıq çox. Sən əlinlə xəmir yoğur biz eləyə gang side. Suka deyir ist olsun bizimkində west side düz. Yolunuz yoxdur hər gün gəl ul döndər. Respekt zad qarın toxdur mənə biraz pul göndər. Yolunuz yoxdur hər gün rul döndər. Çox əla misradır əslində, həqiqətən. Rio bildirmək istəyir ki, yəni sizin bir çərçivəniz var və siz sıçan kimi bu çərçivənin içində fırlanırsınız. Yəni başınızı qaldırıb sağa-sola baxmırsınız. Nasa qullaq asıb qaza basırıq üstündən 2 dəqiqə keçmir, yenə saxlayırlar anşit. Bir dənə kayfımız var, onu da əlimizdən almağa çalışırlar gecə gündüz belə danışır. Nasa qullaq asıb qaza basırıq, yəni mənim daimi izləyicilərim bu referensi 100% tutmalıdırlar, çünki söhbət nazdan gedir.
2 saat daydaylara Amerika başa salmağa Xodum yoxdur başım burax ona görə Çünki belə bitin üstündə sığmıram yerə göyə Allah normalda da sığmıram mən yerə göyə Qaqaşın biri gəlir bir Rio Drake-imə qulaq istəyirəm indi yo Yalanla niqa niqa eləməklə iş düzəlmir Götür poxuvu da itil burdan idiot Yəni, bildirir ki, mən format deyiləm. Yəni, yer-göy çərçivə götürsək, yəni, göy və yer bu çərçivədir. Deyordur ki, mən bura sığmıram. Ya aşağıdayam, ya bundan yuxarıdayam. Yəni, mən çərçivədə olmağı xoşlamıram. Hamı kimi olmağı xoşlamıram. Mənim öz tərzim var, mənim öz stylim var. Mən bu tərzlə irəliləmək istəyirəm. Yəni, mən həmişə istədiyimi etmək istəyirəm. Və o istədiyini edərək gündəmə düşə bilir, trendə düşə bilir və əlbəttə ki, insanların qəlbinə düşə bilir. Bu, ən əsas şeydir. Düzdür, bəziləri deyəcək ki, trend söhbəti sırf sinapsa görə oldu. Əlbəttə, sinapsın böyük rolu var. Yəni, sinaps olmasaydı, bəlkə bu trek trendə düşməzdi. Çünki sinapsın öz kütləsi var. Amma Rio sinapsa elə belə düşməyə baxır. Rio sinapsa ona görə düşüb ki, Rio fərqliliyi göstərdi və sinaps bunu gördü və vaxtında tərpəndi və Rio-nu aldı. Və hətta Rio-nun artıq prodüseri var və bu elə belə prodüser deyil. Düzdür, onun prodüser kimi heç bir işi yoxdur. O da bu işin içində təzə bir insandır. Amma internetdə, yəni marketing tərəfindən, yəni SMM tərəfindən mi deyim, yəni Əli Heydər tanınmış bir insandır, onu bəziləri Əli Zeyn kimi tanıyırlar. Yəni bu insan Cavan TV-də olub, bu insan Times-da olub, bu insan həmçinin futbolun içində də olub. Yəni hər tərəflə bu insanın tanışları var, bu insanın, necə deyimsə, svəzləri var və o Rio-nu bu tərəfdən də irəli çəkə bilər. Yəni, marketing tərəfindən Rio-nun prodüseri var, musiqi tərəfindən Rio-nun sinapsı var. Yəni, Rio bir treklə, yəni 470 running trekindən sonra Rio əməli başlı səsküy sala bilib. Və məncə bu cəhətdən Rio AZRAP-ə dəyişiklik edib. Çünki AZRAP-ə olan New School rapperlər Rio-ya baxıb ibrət götürə bilərlər. Və Rio-nun sinapsa girməsi Hər iki tərəf üçün çox önəmlidir. Sinaps üçün bu yeni bir nəfəsdir. Rio üçün bu yeni bir kütlədir, yeni bir productiondır. Görürsünüz, insan sadəcə bir track buraxdı və bu tracklə nələrə nail oldu. Və bütün new school-lara, yəni məsləhət deməzdim. Mən müəllim deyiləm, sensei deyiləm ki, kiməsə məsləhət verim. Sadəcə mənə kimsə yazanda ki, Samir, bizə dəstək lazımdır, biz bu işi istəyirik, bizim istedadımız var. Yəni, istedadınız varsa, istedadınızı göstərin. Çünki incəsənət sadəcə like, baxış deyil. İncəsənət tərz deməkdir, incəsənət can deməkdir. Siz canınızı qoymalısınız bu işə. Əgər hansısa rapper can qoymursa, dinləyici bunu hiss eləyir və dinləyici orada fake-i tutur. Yəni, o görür ki, bu insan bunu elə belə edir. Keyfiyyət olsa, AZRAP də irəli gedəcək, siz özünüz də irəli gedəcəksiniz və Rio bunun sübutudur. Nəinki Rio, Efraim və Eynullah həmçinin, 21 Rave həmçinin, yəni çalışın, onlardan ibrət götürün, belə demək olarsın. Artıq ikinci dəfədir mən Rio-nun treklərini analiz edirəm və birinci trekdə olduğu kimi bu trekdə də rejissorun işini vurgulamaq istəyirəm. Yəni, Rüstəm Məmmədov həqiqətən əla bir iş görüb. Düzdür, wow klip deyil o mənada ki, yəni burada elə böyük bir sujet xətti yoxdur, böyük bir kadrlar yoxdur. Amma rənglər var, zövq var. Görünür ki, bu klipdə zövq var. Və məhz buna görə klipin rejissoruna ayrıca bir respekt göndərmək istəyirəm. Yəni, AZRAP üçün belə kliplər çox vacibdir. Nə qədər çox olsa, o qədər yaxşıdır. Vizual tərəfi də inkişaf eləməlidir AZRAP-də. Yalnız sound yox. Və bu battle məsələsi, yəni klipin ikinci hissəsində battle mövzusu çox xoşuma gəldi. Sadəcə Rio axırda mikrofonu yerə tullasaydı, yəni bu Eminem-in 8 mil kinosuna olan bir reference ola bilərdi. Amma etmədi, çox mülayim şəkildə öz oponentə mikrofon ötürdü. Yəni Rio biraz sərt olmaq lazımdır. Heç olmasa kliplərdə. Bax belə. Məncə, istədiyimi dediyim, fikirləşdiyimi sizinlə paylaşdım. Əgər video xoşunuza gəlibsə, kanalıma abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun. Peace.